Rusiya Prezidenti Vladimir Putin və Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğan arasında telefon danışığı olub. Xəbər zamanı xəbər verir ki, Kremlin yaydığı məlumata əsasən, telefon danışığı zamanı tərəflər Qarabağdakı vəziyyətə və Cənubi Qafqazda nəqliyyat infrastrukturunun bərpasına dair işlərlə bağlı fikir mübadiləsi aparıb. Reuters agentliyinin məlumatına görə, prezidentlər Ukrayna-Rusiya sərhədindəki son vəziyyəti də müzakirə edib. Məlumata görə Putin Ukraynanı təxribat törətməkdə ittiham edib.